Herkese salam dostlar. Bugünkü videomda sizlere Vətən müharibəsinin gedişində şəhid olmuş Ağcabədi sakini Həziyev Xəyal Feyruzoğlu haqqında məlumat verəcəyim. Xoş izləmələr. Şəhid Həziyev Xəyal Feyruzoğlu 20 dekabr 1987-ci ildə Ağcabədi şəhərində anadan olmuşdur. Orta təhsilini Ağcabədi şəhər Səməd Vurğun adına 4 saylı tam orta məktəbdə almış və 2010-cu ildə 9-cu sinifi bitirdikdən sonra Bakı şəhərində yerləşən peşə məktəbində təmirçi, çilingər, qaynaqçı ixtisası üzrə təhsilini davam etdirmiş, 2011-ci ildə oradan məzun olmuşdur. Elə ixtisası üzrə də daha sonralar işini davam etdirmişdir. Əskərlik yolu 2005-ci ildə Murov dağında başlamışdır. Əskərlik xidmətlərini layiqincə yerinə yetirmiş, fərqlənmə ilə əskərliyini bitirmişdir. 2020-ci ilin 27 sentyabrında başlanan 2-ci Qarabağ müharibəsində iştirak etmək üçün İqidimiz elə ilk günlərdən könüllü olaraq cəbhəyə yollanmaq istəyir və 30 sentyabrda hərbi komissarlıqdan gələn çağırış əsasında döyüşlərə könüllü olaraq qatılmışdır. Elə getdiyi ilk günlərdən fərqlənmişdir. Silahdaşlarının, komandirinin danışıqlarına əsasən ürəyi döyüşlə, savaşla alışıb yanan bu gəncimiz elə döyüşdə də öz igidliyini, mərdliyini göstərmişdir. Şəhadətə qovuşduğu gün atdığı addım xəyalın igidliyindən, qorxmazlığından irəli gəlirdi. Əskər yoldaşına namaz qıldığını görüb onun namazına davam etməsini istəyib. Özü isə mühasirəni yaran əskər yoldaşları ilə irəliləyib. Füzuli Cəbrəli istiqamətinə gedən döyüşlərdə 14 oktyabrda qızğın döyüşün gedişi zamanı böyük qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə ucalmışdır. 15 oktyabr doğulub boya başa çatdığı Doğma Ağcabədinin şəhidlər xiyabanında torpağa tapşırılmışdır. Şəhidimiz prezidentimizin imzaladığı sərəncama əsasən ölümündən sonra vətən uğrunda medali ilə təltif olunmuşdur. Allah şəhidimizi rəhmət eləsin. Qəhrəmanlar unudulmur. 44 günlük müharibədə şəhid olan 2783 qəhrəmanın qarşısında baş əyirik. Qazilərimizə şəfa diləyirik. Belə qəhrəmanlardan biri də qardaşım Xəyal idi. Xəyal kimi igid, igidin bacısı olduğum üçün qürur duyuram qardaşımla, fəxr edirəm. Uşaq yaşlarından qəlbi vətənlə, savaşla alışıb yanan qardaşım 33 yaşında şəhadətə qovuşmaqla bəlkə də bu istəyinə çatdı. Allah şəhid ailələrinə səbir versin. Qazilərimizə şəfa versin. Əskərdə bizim üçün savaşan oğullara, qardaşları da sağ-salamat gətirsin. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Bir şəhid bacısı olaraq, hamısı mənim qardaşımdır. Videonu izlədiyiniz üçün təşəkkürlər.